Ukrayna Müdafiə Nazirliyinin sözçüsü Polkovnik Aleksandr Matuzyanik bildirib ki, indi deyə bilərik ki, artıq həllici döyüş başlayıb. Onun sözlərinə görə Ukraynanın müdafiəçiləri ilə Rusiyalı silahlılar arasında bir neçə gündür Donbas uğrunda döyüşlər kəskinləşib. Stat, işğalçılar Lugansk və Donetsk'a hücumda fəallaşıblar. Statın sonu. Sözçü deyib ki, Ukraynanın bu ərazilərindəki şəhər və kəndlər böyüklü-kiçikli qaladı. Stat, onlar düşmənin işğalçı planının baş tutmasına imkan vermirlər. Bu səbəbdən heç bir şişirtmə etmədən Donbasdakı döyüşlər Ukrayna uğrunda həllici döyüşdür. Statın sonu.